Kəndimizdə ağsaqqallar var və böyüklər var. Adətlərə çox bağlıdırlar. Dinə əməl edən qardaşlarımız onlar necə ünsiyyət qurmalıdır? Ümumiyyətlə biz böyüklər, yəni bizə lazımdır. Yəni biz böyüklərsiz, yəni azarıq deyərik, çaşarıq, xataya düşərik. Böyük insanlar yaşda xüsusən lazımlı insanlardırlar. O insanların varlığı, mövcudluğu həm cəmiyyətdə, həm ailədə mühüm əhəmiyyət daşıyır. Evdə görsən, məsələn, baba öləndə və ya ata dünyasını dəyişəndə görsən, pərakəndə başlayır düşməyə. O deməkdir ki, o adil idi, o belə. Lakin varlığı, mövcudluğu, nəfəsinin gəlib gəlməsi orada bir stabillik yaradırdı. Görsən, yoxluğu artıq hər şey heç demirdi, bir dənə səsi gəlirdi. Yəni, böyüklərin də cəmiyyətdə olması, məsələn, məsciddə olması, bunların da yəni, misalı bu cürdür. Ola bilər, bəli, bəzi sünnəyə müxalif olan adətlər eləyirlər falan. O adətlərdə onlara nəsiyyət elə, gözəl şəkildə eləyə bilirsənsə nəsiyyət elə olar. Onlarla əxlaqla davran. Mən ümumiyyətlə tövsiyə edirəm ki, böyükləri, yəni mən təqribən yəni yaşı 50-60 bu yaş olan böyük, yəni yaşı çox olan, böyük olan insanlara belə dillə oturub ayə, hədis deyib dəvət eləmək, yox da ədəb, əxlaq göstərmək. O cür dəvət eləmək onlara daha çox fayda verir. Çünki o, ola bilər Quran bilmir, sünnə bilmir, amma həyat bilir. O bilir əxlaq nədir, davranış nədir, o bilir böyüyü hörmət edir, kiçiyə, o bilir qadına hörmət edir, uşağı hörmət edir. O bilir onu. Səndə görsə onu, bilməsə də sən nəyə tabesən, necəsən, deyəcək, bu oğlan halal olsun. Ən azından sənin qulağısı məsələ işləyəcək. Mühümdür. Bu mühümdür. Yəni bu da, yəni necə bayaq qeyd etdik, hikmət. İnsanda o hikmətin olmasıdır. Amma onlara qarşı, siz cahilsiniz, siz bilmirsiniz, sünnə belədir, Quranda belədir, nə bilsən Quran nədir? Ayə, Sovetdən çıxmısansa, təbii ki, o heç nə qəbul edəməyəcək səndən. Aydındır, gözəl şəkildə, onların başa düşdüyü şəkildə necə Əli radiyallahu anh deyib ki, insanlar başa düşən yerdən yaxınlaşın. Yoxsa istəyirsiniz ki, Allah və Rasulullah təkzib olunsun, ya da yalanlansın. Bu bilirsiniz nə deməkdir? Sanki məsələn adam, yəni kənddə olan bir kişidir, bir ağsaqqaldır. Belə Qurandan xəbəri yox, dindən, yəni sənin qədər xəbəri, amma özünü müsəlman sayır, məscidə gəlir falan, bəzi adətlər üzərində. Sən başlayırsan ona nələrsə deməyə, izah eləməyə, amma onun anlayışı üzərində yox. Və sən səbəb olursan ki, o Allah və Rasulundan dediyin sözləri qəbul eləməz, yalanlasın. Deyir ki, insanlara anladıqları tərzdə danışın. Yoxsa istəyirsiniz ki, Allah və Rasulunu yalanlasınlar. Yəni, sən düzgün başa salanmasan, yalanlayacaqlar onlar. Ona görə bu da mühümdür, onlarla davranış mühümdür. Mən, Allah bilir doğrusunu, yəni, düzdür, bu söz yəni, bir hökm kimi deyil, bu düstur kimi demirəm. Lakin, belə görsənir ki, yaşda böyük insanları, bizdən 30 yaş, 35 yaş, böyük insanları dəvətdə sözdən çox əməllə. Öz yaşlarımıza, çünki başa düşürük bir-birimizi. Amma o bizdən böyüdür, biz ona deyəcək, bu uşağa baxa gəlin, mənə dərs keçir. Yaxşıdır ki, ona əməllə göstər. Qoy baxsın qıraqdan desin ki, halaldır. Bəzi mənim yaşlılarım var, belə eləyə bilmir. Bax, Allah yenə doğrusunu bilir. Belə bilirəm ki, belə daha faydalı olar. Yenə Allah da doğrusunu bilir. Və bu Peyğəmbər s.ə.v-in hədislərində var. Məsələn, Peyğəmbər s.ə.v Əbu Bəkirin atasını görmək istəyirdi. Əbu Bəkirin atası da qoca kişi idi. Çünki Peyğəmbərlə Əbu Bəkirin arasında bir yaş yarım, bir yaş 8 ay fərq var idi. Yəni, dostdular aralarında, yaş belə uzun deyildi. Əbu Bəkir radiyallahu anh bir gün atasını gətirir Peyğəmbər s.ə.v-in yanına. Peyğəmbər s.ə.v əsəbləşir Əbu Bəkirə, qəzəblənir. Deyir, mən sənə dedim ki, mən sənə atağı görmək istəyirəm. Mən demədim onu gətirib mənim ayağıma. Yəni, ağsaqqal kişi. Yəni, orada Əbu Bəkirə biraz belə şey eləyir. Ki, elə şey eləmə. O sənə atandır, nə olsun mən Peyğəmbərəm, mənə apar onun yanına. Sonra da görür ki, saçı saqqalı ağappaqdır. Deyir ki, bu kişiyə həna qoyun. Əbu Bəkir atasına. Deyir, çox qapqara eləməyin. Yəni, tam qaradan da uzaq olun. Belə bir hədis var. Bu kişiyə həna qoyun. Görür ki, yaşlı qoca kişidir. Bu kişiyə həna qoyun. Qaradan da çəkinin. Bəli. Hikmətlə. Allah Rasulü bizə nə öyrədir? Böyüyün ayağına sən getməlisən. Yəni, məsələn. Ola bilər sən düz danışacaqsan, amma sən get.
Yəni belə bunlar hamısı yəni bir metodikadır, dəvət metodikası.